Miting taktikası adlı sənədin tapılmasını öz tərəfinizdən siz hansı şərhi verirsiniz? Bunun şerhi belədir. Mən dəfələrlə dedim və qəzetlərə də bildirdim. Qabil Məmmədov tutulmamışdan qabaq, 10 gün ondan qabaq mənə demişlər ki, sənin mühafizindən 3 nəfər tutulacaq. Bu adamların da adını mən o adamları çağırdım dedim. Onların ikisi də hələ qalır. Biri Zirəddindir adı, birisi də Məzahirdir. Ona görə də Qabil Məmmədli tutulanda dedilər ki, Ülvi bəylə tutulubdu. Qabil bəy Ülvi bəylə tutulub. Mən dedim ki, Ülvi bəyin orada işi yoxdur. Bu üçünün siyahısı var. Bilmiyorum, belki Ülvi de başka siyahıdadır. Sonra da ben deyən oldu. Ülvi bəyi saxlamaq üçün, bəhanə üçün deyilir ki, polisə müqavimət göstərib. Ona göre de 10 gün iş veriblər, polisə müqavimət göstərdiyinə göre. Qabil bəyə isə artıq maddələr tərtib ediblər. Məyyən deyək, sanksiya veriblər ki, həbs olunsun və mühakimə edilsin. Eyni məsələni də o sənədə görə ediblər. Sənədlərin tanımlaması. Demək ki, burada Ağlı var, Ağlı bəy. Onu tutublar. İndi onu da bir ad qondurmaq üçün polisə müqavimət göstərdilər. Polisə nə bilim, nə dedi. Onun üstə yenə ona da iş, bir neçə gün iş veriblər. Fuad Qəhrəmanlı isə bu yazılarda cinayət olduğunu sübut eləmək üçün bir neçə maddə ilə iş qaldırıblar. Böyle yeri gəlmişkən, sənədə gəldi, çıxdı. Müxalifətin miting taktikası adlı sənəd. Ümumiyyətlə, bu doğrudan da cəbhədən yazılıb, deyil mi? Belə deyildi. Burada məsələn deyək ki, o həmin adam, deyək ki, onu mən yazmışam. O politologiya institutunu qutarıb, gənc politologdur. Elə onun işi odur. Yəni, öncədən görmə, yazmaq, proqnoz vermək, o onun özünün işidir, onunla məşğul olur. Yəni bu cəhbə ilə bilavasə razılaşdırılmış sənətdir, yoxsa? Yox, o sadəcə olaraq, məsəl üçün deyir ki, o cəhbəçidir. Bəzəndə biz deyirik ki, məsəl üçün gənclərə deyirik ki, hərəniz bir yazı gətirin, baxaq. Yazı gətirin, baxaq. Əgər o cəhbənin proqramı olsaydı, mən onu qabaqdan deyim, cəhbənin nəyə bir ideyası olsaydı, cəhbə o cür şeyləri kağıza yazmır, beyinlərə yazır. Cəhbə özünə lazım olanları belinə yazır. Bu məsələni gənc bir kadr yazıbdı. O kadrın da yazmasını biz cinayət saymırıq. Amma burada o konkret konstitusiyaya nəzərdə tutulmayan söhbətlərdən qarışılır. Sizin ixtiyarınız varsa, oturasınız, konstitusiyanın əleyhinə, hakimiyyətin də əleyhinə, kimin əleyhinə, nə olursa nə istəyirsiniz yaza bilərsiniz. Və burada cinayət olur. Yox, qəti. Əgər o təbliğ edilmirsə, başqalarının beynlərini yer edilmirsə və o təşkil edilmirsə, o cinayət deyil. Ümumiyyətlə, həmin o yazını yazan politolog ki, deyirsiniz özü politologdur, o cəhbənin üzvüdür yoxsa? Bəli, cəhbənin üzvüdür, bugün yandaş keçirdiyimiz İzmir rayonunun şöbəsinin üzvüdür. Və bu sənəd amma orada yazıldığına görə AXCP analitik mərkəzinin sənədi kimi yazılıb. Çox doğru elə yazılıbdır. Azərbaycan Xalq Cəbhəsinin analitik mərkəzi hələ təşəkkül tapmıyor, yoxdur o mərkəz. Belə şöbə yoxdur. Biz nəzərdə tutmuşuq ki, yaradaq. Yaradaq. Və gənclərə də deyirik ki, yazın gətirin, görək ki, kimlər bu işdə yarayır və götürür. Amma onlar da hələ özünün yazısını yazıbdır, bilgisayarında qoyub, heç bizə də gətirib verməyib. Onu gəlib bilgisayardan götürüb aparıblar. Ümumiyyətlə, belə sual oluna bilər ki, niyə məhz bu cürə düşüncələr, bu taktikanı yazan bu cürə düşüncəli adamlar məhz dalın cəhbə ətrafında toplaşıb? Cəhbədə belə düşüncəli adamlar var. Biz ona görə ki, bizdə Azərbaycan Xalq Cəbhəsində tam açıq fikirlikdir. Aydın, siz deyirsiniz ki, bu sənədlə hələ tanış deyil. Tanış olsaydınız, burada hansı məqamlarla razı olacaqdınız, hansılarla razı olacaqdınız? Çox, mən baxdım, orada bilirsiniz ki, 5-6 dənə ifadə ağırlığı var. Məsələn, deyək ki, orada məsələn var şantaj eləmək. Bu şantaj eləmək məsələsini özüm də müzakirə edim. Hüquqşünaslardan soruşsun ki, bu şantaj nə demək daha? Məsəl üçün, orada var indiki iqtidarı ifşa və şantaj etmək. Bəli, ifşa etmək lazımdır. Siz deyirsiniz ki, bu cəhbənin hələ ki, bundan xəbəri yox idi, amma müxalifətə yaxın və kifayət qədər nüfuzlu olan partiyalardan birinin lideri deyir ki, məhz bu sənədi AXCP özü yazıb. Biz də ona sübut edəcəyik ki, bu sənədi... Yəni, bu hadisələrin bilavası içərisində olan bir partiyadır. Qəti səhv deyirlər, yalan deyirlər. Məsələ deyim, o sənədin... Tarixin demirəm, ən azı 2 il bundan qabaq olduğunu mən sübut edəcəyim. Özdə başqa adam tərəfindən yazıldığını da sübut edəcəyim. Buna oxşar sənədin. Mən orada heç bir cinayət görmürəm. Bu sənəddə heç bir cinayət yoxdur. Bu sənəddə cinayət yoxdur. Bunun cinayət xarakteri yoxdur. Aydındır. Çox sağ olun. Çox sağ olun. Siz razısan. Studiyamızın qonağı Azərbaycan Xalq Cəbhəsinin sədri Əbülfəz Elçibəy idi.